4 oktyabr günlərlə gün ortada andrologiya üzrə Ukrayna tibb elmləri namizədi. Terapevt androloq Can Polad İmanov androloji sahədə yarana biləcək ən təhlükəli infeksiyon xəstəliklərdən və onların müalicə üsullarından bizi agah edəcək. Daha modern yaşam üçün maariflənmək vacibdir. Odur ki, gözünüz MTV Azərbaycanda olsun. İzləyicilərimiz hər zaman kimi gün orta saat 2-3 aralığında mən Günlər Səhliyarlığın təqdimatında Günlərlə gün orta proqramı yenidən sizin qarşınızdadır və bugün proqramımız qeyd eləməyə mütləqdir ki, canlı yayımlanır. Proqramımızla bağlı hər hansısa bir fikriniz, qonaqlarımızla bağlı sualınız və yaxud da mövzumuzla bağlı sualınız varsa, hətta eyni zamanda hər hansısa bir iradınız varsa proqramımızla bağlı birbaşa olaraq canlı yayımlana bilən canlı yayımıza daha doğrusu qoşula bilərsiniz və fikirlərinizi bizimlə bölüşə bilərsiniz. 012 404 84 24 bizim proqramımızın və eyni zamanda MTV Azərbaycanın qaynar xəttidir ki, dəyərli izləyicilərimiz mütləq sizin də fikirləriniz bizim üçün çox maraqlıdır. Və sizləri intizarda çox saxlamadan mütləq ki qonağımızı sizlərə təqdim eləmək istəyirəm. Bugün mövzumuz çox aktual bir məsələ mövzudur. Androloqiya üzrə Ukraynanın tibb elmləri namizədi terapevt androloq Can Polad doktor İmanov studiyamızın qonağıdır. Xoş gəlmisiniz doktor. Hər vaxtınız xeyir olsun. Sağ olun. Sizi yenidən studiyamızda görmək çox xoşdur. Və mən nəyə qeyd eləmək istəyirəm? Ümumiyyətlə günümüzdə çox aktual problemlərdən biri də məsələn narkomaniya probleminə əsrin bəlası adı verilir. Mən deyərdim ki, elə onunla belə də yanaşı olaraq bir çox problemlər gəlir ki, elə günümüzdə belə də cütlüklər arasında, eyni zamanda ailə quranlar arasında sonsuzluq problemi çox aktual məsələdir. Burada belə deyək də, yalnız kişi sonsuzluğu və yaxud da yalnız qadın sonsuzluğu deyə ayırd eləmək düzgün deyil. Bəli. Siz yəqin ki, bunu təsdiqləyərsiniz. Bu məsələ birlikdə həll olunmalıdır, yəni vəhdət şəklində. Bütün xəstəliklər kimi sonsuzluq problemi də sanki get-gedə, illidən keçici artır və gəncləşməyə doğru gedir. İstəyərdim sonsuzluq haqqında niyə bu qədər aktual olduğu haqqında siz informasiya verəsiniz? Çox sağ olun. Ümumiyyətlə, sonsuzluq ailə qurulur. Ailədə bir 6 ay ərzində maksimum hamiləlik baş vermirsə, artıq bu ailədə sonsuzluq kimi qəbullanmaq olar. Və cütlüklər yaxşı olar ki, həmən tez, yəni klinikanı, həkimi düzgün seçərək müraciət etsinlər. Bilirsiniz, çox vaxtı bu sonsuzluq problemi 3 il, 5 il, 10 il uzanır. Nə üçün? Ona görə ki, burada cütlüklərdən bəzən olur ki, əksər vaxtları, biri müraciət edir. Ən çox da ailədə sonsuzluq problemi yaşayanda hamı xanımın üzünə baxır, hamı xanımı göndərir müayinələrə. Və təbii ki, burada da xanımları müayinə edirlər və müalicələr verirlər. Heç onun həyat yoldaşını çox vaxt heç axtarmırlar. Axtaranda da yalnız və yalnız bir spermoqramanın analizi ilə kifayətlənirlər. Bilirsiniz, burada çox böyük məqamlar var. Yəni, ümumiyyətlə, sonsuzluq problemi həm xanımlarda, həm bəylərdə infeksiyon səbəb daha çox yer almışdır. Ondan sonra hormonu, problemlər, xanımlarda bu daha çox yer alır. Hormonlarla bağlı problem və follikulların yetişməməsi. Eyni zamanda burada artıq immun sistemdə odan dəyişiklər. Deyək ki, antispeman, antitelin qadın bədənində olması cütlüklər arasında. O artıq toxum hüceyrələrinin qadın bədəninə düşən kimi tamamilə antispeman antiteller onları öldürür, söndürür və hamiləliyin qarşısını alır. Eyni zamanda bilmək lazımdır ki, hamiləliyin və sonsuzluğun ümumiyyətlə qarşısını alan daha kişilərdə ən çox damar patologiyası da rol oynaya bilir. Varikosel dediyimiz mi? Yəni, bəli, varikosel bütün ümumi sonsuzluğun 4%-ini təşkil edir. Yəni, və burada əsasən bu sonsuzluq probleminin 3-4 ay ərzində həll olması mümkündür. Ancaq təsir olsun ki, bu 3 il, 5 il, 10 il gedir. Ona görə ki, yanlış diagnostika qoyulur, səhv müalicə gedir və insanlar belə də əziyyət çəkirlər.
hamilelik baş vermir ve çok vakti bu klinikadan hevesten düşüp diğer klinikaya gelirler, diğer hekimler aktarırlar. Hamı yeniden sıfırdan başlayır ve belirlikle inanın ki o yanlış sef diagnostikanın təsirindən aileler çok büyük əziyyət çekirlər ve çok vakti bu problem ailelerin boşanmasına kadar gelip çatabilir. Yani bilirsiniz mi? Oğlanlarda, kişilerde, beylerde infeksiya olanda bu mütləq ve mütləq toxum hüceyrələrinin sayını ve hərəkətlik faizini aşağı salır. Yani buna kişi sonsuzluğu deyilir. Ve bu kişi sonsuzluğunun səbəbi daha çok infeksiyon səbəbdir. Ve hansı ki infeksiyon səbəb ümumi sonsuzluğun 40-45%-ini təşkil edir. Daha sonra 4% kimi haradasa damar patologiyasıdır. Ondan sonra cinsi inkişafdan qalmalar deyək ki bir 10-15%-dir. Cütlük ailə qurub amma tutaq ki 5 yaşında, 10 yaşında, 15 yaşında bu uşaqda, bu oğlan uşağında cinsi inkişafdan qalma olub və o vəziyyətdə də ailə qurub toxum hüceyrələri sıfırdır. Yəni cinsi inkişafdan qalıbsa xayalar yaşa uyğun ölçüdə deyil, toxum istehsal eləmir və eləyəsi də deyil. Və artıq bu 15 yaşdan geç ortaya çıxırsa bu geri dönməyən, həll olunmayan sonsuzluqdur. Eyni zamanda sonsuzluqda kişilər arasında bir də yer alan 10-15% haradasa kriptorxizm əməliyyatıdır. Yəni uşaq vaxtı oğlan uşaqlarının xayasız yuvasında olmur və onu əməliyyat edirlər. Və xayanı yuvaya qoysalar da əməliyyat zamanı travma verirlər, xaya inkişafdan qalır və gələcəkdə hazır sonsuz olur, yetişdirirlər. Və beləliklə kriptorxizm əməliyyatını keçirdən əksər oğlanlarda da sonsuzluq problemi yaşayır. Eyni zamanda bir 5-3% də rol oynayır. Deyək ki, xaya ətrafı qasıq yırtığının əməliyyatının son fəsadı kimi. Yəni, əməliyyat olunur, deyək ki, bu problem yaşayır. 5-3% rol alır travmalar, yəni ki, cinsiyyət sisteminə, xayalara, bəli, mexaniki travmalar olur. Travmaların fəsadı kimi sonsuzluq yaşanabilir və s. Bir də ki, ola bilir ki, bəzən gənclərimizdə inkişafdan qalmanın əsas rolunu xroniki xəstəliklər olur, nevroloji xəstəliklər olur. İllərlə dərmanlar qəbul edirlər, nevroloji dərmanlar. Yanaşı fəsad daha doğrusu. Tamamilə düz. Bu əsas xəstəlik olan bu nevroloji xəstəlik ona paralel olaraq oğlanları cinsi inkişafdan qalmasına səbəb olur. Bu da gələcəkdə sonsuzluq verir. Əziz dostlar, bizim bugün ən böyük bəlalı bir yerimiz toxum hüceyrələrinin sayının və hərəkətli faizinin düzgün təhlil olunmamasıdır. Yəni, mən artıq resmikada bu yalnız bizim klinikadadır. Ki, hansı ki, kameralı, kompüterə ötürən mikroskopla spermogramanın filmlərini biz deyək ki, görsədirik. Xəstələr də onu çox rahat qəbul edir, başa düşürlər. Ancaq kağızın üzərində yazılan spermograma təhlini heç cür qəbul edə bilmirlər, başa düşə bilmirlər. Əzizlərim, o mikroskop, kameralı, kompüterə ötürən mikroskopla biz video filmləri keçən dəfələrdə deyilə, MusTV-də görsətdik bir 7 dəqiqəlik film toxum hüceyrələrinin infeksiyalı formasını, sağlam toxum hüceyrələri, az sayda toxum hüceyrələri, sonra sıfır olan toxum hüceyrəsi və sıfırdan yaranan toxum hüceyrəsi. Yəni, mən bunu demək istəyirdim ki, toxum hüceyrələrinin sayı və hərəkətli faizi bütün bəylər bilsin, valideynlər bilsin, onun sayını və hərəkətli faizini qaldırmaq çox çətindir. Yəni, niyə çətindir? Çünki səbəb dəqiq diagnoz qoyulmadan o toxumun sayın hərəkətli faizini qaldırmaq mümkün deyil. Sadəcə olaraq kağız üzərində oynayırlar. Deyək ki, toxum hüceyrəsinin sayı 15 milyondursa, bunu götürüb verirlər 250 milyon. Yəni, yalancı bir rəqəm. Hərəkətli faizi 10%-dirsə, bunu verirlər 40%. Daha sonra güya müalicə başlanılır.
Malicədən sonra bunlarda nə baş verir? Toxum hüceyrəsini bu ay malicə başlayan kimi qaldırırlar, 40%-larını elirlər 60%, bir də malicə verilirlər 70%, sonra bir də malicə verilər düşürlər 20%-ə. Baxın, kağıdın üstündə oynamaqdır. Xəstə yazıqlar o qədər qorxur ki, bizə müraciət edənlər deyir, doktor, mən bir neçə klinikada olmuşam, mənim toxum hüceyrlərim sayı və hərəkətli faizi bir yerdə durmur. Gəh qalxır, gəh düşür, gəh qalxır, gəh düşür. Bircə malicə götürməyən kimi düşür. Əzizlərim, hər kəs burada bilsin, toxum hüceyrlərinin sayın hərəkəti faizini dəqiq diaqnoz qoyaraq qaldırmaq çətin olduğu kimi, bunu hər kəs bilsin ki, çox çətindir. Yalandan kağızın üstünü oynayırlar. Ona görə də insanlar illərlə uşaq axtarır. Ən böyük ağır problemlərdən biri budur. Və toxum hüceyrəsinin sayı hərəkətli faizi diaqnozu düz qoyub qaldırandan sonra, hər kəs bunu bilsin, 5 il sonra, 5 il yenə təkrar edirəm sonra, toxum hüceyrəsinin sayı və hərəkətli faizi aşağı düşə bilər. O da nə zaman? Ən ağır cinsi yolla keçən infeksiyon xəstəliyi keçirərsə, bu 5 il ərzində və yaxud da ki, digər alimentar yolundan olan bir siroz xəstəliyinə tutularsa və yaxud da digər hər hansı bir infeksiyalara yoluxarsa, 5 il sonra bərpa olunmuş, düzəlmiş toxum hüceyrələrinin sayı və hərəkətli faizi aşağı düşə bilər. Ancaq bu insanlar qorxurlar. Mənə dəfələrə deyir, doktor, bu ay qalxır, gələn ay düşür, bu ay qalxır, gələn ay düşür. Bu insanları bu cür incitmək olmaz. Bu qəti yalandır, elə bir şey yoxdur və bütün gənclər bunu bilsinlər. Çünki toxum hüceyrəsi deyək ki, burada faiz aşağı düşübsə, səbəb nə ola bilir? Niyə faiz aşağıdır? Çünki toxum mayesinin 50%-i prostat vəzin şirəsidir. Əgər xəstə infeksiya keçirdibsə, infeksiya prostat vəzdə oturan kimi, xroniki prostatı törədən kimi, həmən toxum mayesində 50% prostatın şirəsi var idisə, düşür olur 20%. 20% olan kimi toxum mayesi qatılaşır, qatı mühit olur. Və burada toxum hüceyrələrinin hərəkətli faizi aşağı düşür. Çünki qatı mühitdə gəzə bilmirlər yaxşı. Hərəkət edəmirlər. Neçə ki, o infeksiyonu tapmamısan və neçə ki, orada həmən infeksiya yıxşırılmayıb, prostatit problemi həll olmayıb, toxum mayesinə prostat vəzin 50% şirəsi getmirsə, heç vaxt faiz qalxmır. Faizi qalxmaq mümkün deyil. Bu bir səbəb. İkinci səbəb. İnfeksiya yenə ötürülübsə cinsi yolla və yaxud hər hansı bir yolla, həmən infeksiya qalxan yolla tipdə buna deyirlər. Hansı ki, sidik kanalının ön hissəsinə, arxa hissəsinə, prostatik hissəyə, oradan toxum çıxaran yollarla toxum kisəsinə gəlir, oradan xaya və xaya artımına qədər gelir. Və toxum kisəsi özündən fruktoza fermenti istehsal edir. Fruktoza fermenti akumulyator enerji rolunu oynayır. Yəni, toxum hüceyrələrinin hərəkətli faizini qaldırır. Hərəkətli artır. Ancaq burada infeksiya olarsa toxum kisəsində, onun infeksiyon səbəblə tipdə vezikulit deyilir. Vezikulit zamanı fruktoza defisiti yaranır. Fruktoza defisiti toxum hüceyrələrinin hərəkətli faizini aşağı salır. Bu ikisi düzəlməsə, toxumun faizi düzəlmir. O da nə zaman düzəlir? O vaxt ki, infeksiyanı dəqiq müalicə etdik, onun müalicə edəndən sonra infeksiya yıxşırıldı, vezikulit itdi, prostatit itdi, yəni toxumun iltihabı yoxa çıxdı, prostat vəzində iltihabı yoxa çıxdı, cinsi funksiya bərpa oldu, ondan sonra bəli, burada toxum hüceyrəsinin hərəkəti faizi qalxır. Bəs toxum hüceyrələrinin sayı niyə azalır? Bilirsiniz kimi ki, toxum hüceyrələri xayada istehsal olunur və ondan sonra xaya artımı var, orada formalaşır, bərpa olur, ondan sonra yığışır toxum kisəsinə və cinsi əlaqə zamanı eyakulyasiya vaxtı toxum mayesi, toxum hüceyrələri toxum kisəsindən bayıra tullanır. Bunu bilmək lazımdır. Əgər burada toxum çıxaran yollarda da infeksiya varsa, necə ki prostatda infeksiya oldu, toxum kisəsində oldu, elə də toxum çıxaran yollarda. Həmən toxum çıxaran yollar bir yol deyil, bunu bilin, milyonlarla yoldur. Saçımızdan 40 dəfə nazik yollardır. Və baxın, bu yollara infeksiya iynə tikən kimi tikirsə, deyək o milyonlarla yolun bir hissəsi bağlandısa, bundan sonra müalicə verilir. Xayada toxum hüceyrələrinin istehsalı sayı nə qədər artsa da,
tohum çıxaran yolların yarısı bağlı olduğuna görə, iğne tikən kimi infeksiya tikdiyinə görə tohumun çıxması az olur. Tohum içeri sayı azalır. Doktor, bunu da bərpa etmək çox çətindir. Bunu hər kəs bilsin. Sonsuzluq problemi zamanı da mı vaxtında üzərinə düşməsək daha büyük problemlər yaranır? Tamamilə düz. Bəs biz görürüz, infeksiyalardan danışırıq. Hansı ki, sonsuzluqda 40-45-50% rolu var. Bəli. Burada bu infeksiyanın nə qədər üstünə tez düşsək, bu heç olmasa sidik kanalının üstündən prostata getdi, amma toxum çıxarandan toxum kisəsinə hələ getməyib, oradan xayalara xayartımına gəlməyib, toxum çıxaran yolları bağlamayıb. Yəni bu müddət ərzində ardasa bir 3 il bədəndə qalır, 2 il bədəndə qalır və 5 il qalarsa infeksiya bədəndə toxum hüceyrələrinin sayını sıfıra qədər gətirir, çatdırır, sıfır eləyir. Ona görə bütün bəylər vaxtında profilaktik müayinədən keçməlidirlər. Vaxtında infeksiya qarşı ən azacığı profilaktik 6 aydan bir, 1 ildə bir yoxlanıb, müalicə almalıdırlar ki, gələcəkdə sonsuzluğa düşməsin. Aydındır, vaxtında deyirik. Amma vaxtı dediyimiz nə zaman? Deyirsiniz ki, vaxtında müayinə olunmalıdırlar. Vaxtı nə zamandır? Yəni, ailə qurmadan öncə mi? Günay xanım, mən çox səmimi və açıqdan çözəm. Qoy insanların ən ağırlı bu problem böyük bəlalar verir. Bu problem ailələr dağıdır. Bu problemlər ailədə söz söhbətə duçar olur. Bilirsiniz mi? Heç kim öz günahını boynuna almır. Həmişə ailədə problem olanda hamı birinci qadını qınayır, daha sonra qadın tərəf kişini qınayır, bilirsiniz mi? Və bunun üstündə ailələr dağılır. Gənclərimiz bilsin, oğlanlarımız, bunlar ailə qurana qədər saysız hesabsız təsadüfi xəstə insanlarla cinsəl əlaqədə olurlar. Və hesab edirlər ki, xəstəliyə tutulmayıblar, qətiyyən elə deyil. 80% halda heç bir əlamət vermədən infeksiya daxil olur. Bunu gənclər bilmir. Gənclər bunu bilmədiyinə görə bu işlə mübarizə işi də həkimlərə çox çətindir. Yəni, ailə qurmadan öncə mi müayinə olunmalı? Ailə qurmadan öncə bəzən olur ki, 20 yaşından deyək ki, bu cinsi həyatını yaşayır, 28 yaşında ailə qurur. Ailəni 28 yaşında quranda gedib yoxlanarsa, bu düzgün deyil. Nə üçün? 20 yaşından ildə bir dəfə, əgər bu cinsi əlaqələrdə olursa, özü gözəl bilir, hər şeyi, hamısını neçə dəfə harda olubdur. Bu 21 yaşında, 22 yaşında, 23 yaşında, 24 yaşında ildə bir dəfə minimum olmaqla profilaktik müayinədən keçməlidir ki, bunda infeksiya var mı, yox mu? Ancaq bunlar nə vaxt müayinəyə gedirlər, bilirsiniz mi? Artıq infeksiya 2-3 il bədəndə oturub, bu kişilərdə başlayıb erkən eyakulyasiyanın baş verməsinə, cinsi həvəsin, cinsi həssaslığın itməsinə, ereksiyaların zəifləməsinə, bu onda həkim axtarır. Və həkimə gedir və yaxud aptekə gedir. Gücləndirici verirlər bunlara, gücləndirici qəbul edir. Gücləndirici qan dövranını sürətləndirdiyinə görə o infeksiya gedə bilmədiyi yerlərə də gedir. Bəyək heç gedə bilmirdi, orada gedir. Gücləndiricilər bunun bir müəyyən vaxt ereksiyalarını bərpa etsə də həmən oğlanın, amma gələcəyə tam hazır impotent yetişdirir. Yəni bunu gənclər bilmirlər. Ondan sonra dərmanı qəti kömək eləmir. Ondan sonra həkim axtarır əl-əyəqlə. Və bu işi belə olursa, müalicə 6 aya qədər həkimdən savad, xəstədən səbr lazımdır. Bunlar nə qədər? 5 gün gedir həkimə, deyir, yox, düzəlmədim. Gedin dairə həkimə, gedin dairə həkimə. Simptom aradan qalxır, ona görə ola bilsin. Yəni, məsələn, həmin o getdikləri yanlış həkimlər simptomları aradan qaldırmağa çalışırlar. 5 gündən sonra artıq hər hansısa bir ağrı özündə hiss eləmirlər, digər problemlərdən dolayı artıq müalicəni dayandırırlar. Amma sözsüz ki, simptomu yox, xəstəliyi müalicə etmək lazımdır. Həkimdən böyük səvat və təcrübə lazımdır. Bəli. Bilirsiniz, bugün hamı məşğul olur bu işlə. Amma gənclərdə çox vaxt mən günah görmürəm. Bunlar həkimə gedirlər. Ancaq işi bilən, bilməyən rastlaşırlar. 100 həkim varsa, onun 5-i mütəxəssisdir, 95-i həvəskardır. Və bu həvəskarların içindən mütəxəssis tapa bilmirlər. Və o gənclər çox böyük əziyyət çəkirlər. O gənclər evlənmirlər, gec evlənirlər. Ailə qurandan sonra toy günü qursusuna rast düşürlər infeksiyanın təsirindən. Ailə qurandan sonra burada ailədə cinsi funksiya zəifliyi olur. Bu söz söhbətə səbəb olur. Ondan sonra sonsuzluq problemi yaşanır. Baxın, bu gənclərimiz görün nə vəziyyətdədir. Ona görə də mən bugün bütün gənclərimizə çağırış elan edirəm. Onlara deyirəm, sizlər ildə bir dəfə profilaktik tədbir mütləq yoxladın. Yaxşı olan ildə 2 dəfə, 6 aydan bir. Bilirsiniz, yəni o infeksiyaları qoymaq olmaz, bıraxmaq olmaz ki, uzun müddət bədəndə qalsın. O qalırsa, bir ili qaldısa artıq
cinsi hisləri söndürür, cinsi həvəs yoxa çıxır. Gənclərdə nə baş verir? İnfeksiyanın təsirindən baş ağrıları, əsəbilik, yuxusuzluq gənclər hara gedir? Nerv patoloqa başım ağrıyır, yuxum pozulubdur, əsəbiyəm. Baxın, həmən nevroloji dərmanlar bunlara yazdırlar sakitləşdirmək üçün. Bu biraz da bunun cinsi hisləri söndürür. Bunun vəziyyəti daha da ağırlaşır. Bunu nəinki əsəblər düzəlir? Əsəbləri 2 qat, 3 qat körlənir. Yəni, baxın, bu vəzidə yaşayırlar. Eyni zamanda gənclərimizdə deyək ki, infeksiyanın təsirindən mədə-bağırsaq düz geçirir. Bunlar mədə-bağırsaq həkiminə gedirlər. Köp olur, qaz olur, qəbzli olur, bəzən ishal olur, bəzən qəbzli ishalla növbələşir. Mədə-bağırsaq həkiminə gedirlər, illərlə macə düzəlmirlər. Burada ürək qan döyünən də problemlər yaşanır. Cavan oğlandır, deyir, ürəyim ağırır, ürəyim döyünür, çırpınır. Bu həqiqətən olur. Amma ürəkdə orqanik dəyişiklik deyil, funksional dəyişiklikdir. O, onun da funksiyasını pozan ürək qan damar sisteminin infeksiya və onun toksini zəhəridir. Yəni, ürək döyməyərək çırpınma verir, ürək əsmə verir, təzik qalxır, düşür. Xəstədə ölüm qorxusu, ölüm vahiməsi yarar. Bunlar kardiyologa gedir. Kardiyolog baxır, deyir, kardiyograma tərtəmiz. Heç nəyin yoxdur, gül kimsən. Xəstə həkimlə barışmır. Deyir, mən ölürəm, siz deyirsiniz, gül kimsən. Bəli, adını qoyurlar nevroz və nevrozdan malicəvələr yenə sakitləşdi dərmanlar. Yenə bu insana nəyin kök kömək eləyir, yenə də mənfi təsirlərini görsədir. Eyni zamanda xəstələrdə infeksiyanın təsirindən sistit problemi yaşanır. Az-az qırıq-qırıq tez-tezliyə getmə, bəzən yandırma, göynəmə. Heç bu gənclər bilmirlər ki, sidiyyə tez-tez getmənin adını qoyurlar pivəşlik, adını qoyurlar ki, soyuq oldu mənə. Bunlar bilmir ki, bunu verən infeksiyadır və bu infeksiya yıxşırılmalıdır. O vəziyyətdə gəzirlər. İnanın, illər ötür üstündə. Xroniki hala çevrilir. Və bəli, bu çevri xroniki formaya ailəmi qatır bir-birinə. Daha sonra artıq burada cinsi funksiyası zəif. Ora-bura gedir həkimə, bir-iki dərman alır, ondan mümkün deyil. Mənim yanıma gəlirlər, xəstələr baxıram, ilahi, bunlar həkimə gedib. Ancaq bunları götürüb, deyək ki, yazıblar, ancaq gücləndirir bir-iki dənə firma, vitamin. Belə şeylə o xəstə düzələrmi? Həyatı boyu düzələn deyil. Təsəvvür elə ki, infeksiya bədəndən çıxartmaq üçün, məhv etmək üçün bu birinci bilmək lazımdır ki, bu infeksiyaların dəqiq diagnostikasını aparmaq lazımdır. Onu aparmırlar. Bir sidiyin, bir yaxman analizini ilə qutardı, diagnoz qoyurlar. Və yaxud heç analiz eləmlə, promoy resept yazırlar birbaşa. Qətiyyən ola bilməz. Sidik yağma qan yoxlanmalıdır. Qanda bütün infeksiyalar, hormonlar, ultrasəs maynəsi, uroflorometr sidiyin təzqiqini ölçə bilən aparat hansı formada çıxır. Və bütün bu check-up maynə, minimum bu check-up maynə gedəndən sonra diagnoz qoyub müalicə vermək olar. Və xəstənin dəqiq diagnoz qoyub müalicə verən kimi 10 günə xəstənin vəziyyəti düzəlir. Hansı vəziyyəti? Bunda həmşə təmbəllik, ərincəklik, məsuləz və günah qan. Çox vaxt bunlar işitirirlər, məsuliyyətsizliyindən. İşə gedə bilmirlər. Canı tutmur işə getməyə. Çox əsəbi, höysələsiz, səbirsiz olurlar bu insanlar. Tez-tez fikirlərini dəyişirlər, qərərlərini dəyişirlər, qərərsiz bir adam olurlar. Və bu insanlarda yavaş-yavaş bu düzəlir. Eyni zamanda bunun mədə-bağırsağı düzəlir, sidik problemləri həll olur, ürək qan dövrəni düzəlir, yuxusu yaxşılaşır, bəyək yata bilmirdi. Səhərə yaxın şirin yuxu olurdu, səhər yuxudan dura bilmirdi. Yuxudan duranda da elə bil ki, insan yatır ki, dincəlib dursun. Bu xəstələr yatanda, yuxudan səhər duranda elə bil, daş daşıyıb yorulub dururlar. Yəni, o infeksiyanın toksini və zəhərin əlamətidir. Ona görə o infeksiya yıxşırılandan sonra bunlarda bu vəziyyət bərpa olur. Bunlarda səhər yuxudan duranda ereksiyalar olur. Artıq bu xəstədə müəyyən, belə deyək, inam yaradır. Amma bəzən gedirlər həkimə, xəstələrə deyirlər ki, həkimə inanmasan düzələn deyirsən. Mən dəfələrlə onu deyirəm. Deyirəm ki, həkimi ocaqdır, ona inanasız. Həkim işini görsün, xəstə özü inanacaq. Necə yəni, həkimə inanmasan onun kömək olmayacaq. Bu nə məntiqdir? Yəni, bilirsiniz, dəfələrlə xəstələri hətta belə edirlər. O, ola bilməz. İnfeksiyanı itir, cinsiyyət sistemini bərp et, cinsi funksiyası düzəlsin, o insan sana inanmasın heç. Amma bunu siz düzəlsin. O inanacaq da, amma sən iş görmədən deyirsən, mənə inanmırsan, ona görə də düzəlmirsən, bilirsiniz, xəstəni bu cür şərləmək olmaz. Yəni, bu insanlar bu cür əziyyət çəkirlər, bu cür problemlə yaşırlar. Və həmən gənclərimiz bu vəziyyətdə ailə quranda əks tərəfədə öz həyat yoldaşlarına infeksiyanı keçirdirlər cins yolla və bir iş olur, iki iş. İndi baxın, xanımlarda həmən ailə qurandan sonra sistit problem başlayır. Anamiz toplayanda, bir ildir, 2 ildə ailəlidir, uşaq olmur, gəl yanıma. Anamiz toplayanda, qızım, sidiyyə tez-tez getmək yanma var, deyir, hə, doktor, olur, mən ailə, heç vaxt olmurdu. Ailə quranından 5 gün, 10 gün sonra mən sistit oldum.
Yəni bu sistit olması həmən qıza infeksiyanın bədəninə daxil olması deməkdir. Artıq anamnezdən diagnoz qoymuş oldu. Bəli, bəli, bu anamnez özü deyil. Ha bax, bu adamda artıq sistit problemi başlayıb. Və ondan sonra güya sistitə müalicə veriblər bir gün, iki gün. Və yaxud da səmi mi burada deyəcəm, marqanslı suda oturmaq, marqanslı vurmaq, nə etmək, belə-belə. Yəni boş-boş işlərlə güya bu qızı bərpa ediblər, işini düzəldiblər, amma sonsuzluq var. Yoxluyuruq ki, bu ailədə 1-2-3 klinikada olubdur. Həmən xanımlarda yalnız və yalnız hormonu sistemi yoxlub, follikulun yetişirmi, hormonun nəcədir, onu da düz eləsələr, dərd yarı olar. Çünki həmən xanımları götürürlər, hormonları səhv, süb yoxlayıb, müalicə verirlər. Həmən xanımlarda uşaq problemini həll eləməyə əvəzinə, əgər bu 5 ildirsə uşaq problemi həll eləyirsə, çəksi bir 30-40 kilo artıb. Bunu kökəldirlər, piyləndirirlər, tükləndirirlər. Yəni, analıq alıb vaxtında olurdu, indi olmur artıq, 3 aydan, 2 aydan bir geçir və yaxud kistə yaradırlar, sonra deyirlər kistən əməliyyat eləməliyik. Bildinizmi? Bax, bu cür insanlar əziyyət çəkir və bilmək lazımdır ki, infeksiya əks tərəfə daxil oldu mu xanıma, mütləq onun analıq halı ağırlı olacaq. Mütləq analıq halında 3 gün, 5 gün qalmış qarnında sancılar olur, süd vəzində ağırlar olur, toxunanda ağrı verir, şişir. Eyni zamanda əsəb olurlar həmən xanımlar. Baş ağrıları başlayır, özlərinə nasıl deyir, yuxuları pozulur, bel ağrıları, bel üzülmələr olur xanımlarda da. Eyni zamanda qadın orqanlarından axıntılar olur, iyili, qoxulu axıntılar, qaşınmalar olur. Cinsi əlaqədən qaçırlar, istəmirlər, çünki ağrı hiss edirlər bunlar. Və bu cür problemlər inanın ki, o qədər dərinləşir ki, ailə boşanmaya doğru gedir. Və baxın, bunların hamısı düzələn problemlərdir. Amma həkimi və klinikanı düzgün seçsələr bu gənclər, mütəxəssis yanında olsalar, İnanın ki, bu problemlər həll olub, sonsuz problemlər olub. Bax, infeksiyanın törətdiyi böyük balalar bunlardır. Çox haqlısınız. Ona görə də mən bugün gənclərimizə müraciət edərək demək istəyirəm ki, əziz dostlar, siz 20-21 yaşından, 22 yaşından əgər özünüz bilirsiniz, haçan ki, cinsi əlaqəyə başlamışsınız, gizlətməyin. Siz mütləq müayinəyə gəlin. Hesab etmək sizdə infeksiya yoxdur. Bu qətiyyən düz deyil. Çünki 100 nəfər xəstəliyə tutulursa, 80-ində heç bir əlamət olmur. Baxın, 20 nəfər də əlamət olur, onlar da düzgün müalicə etmir. Günah xanım, onlar nə edirlər? Ya aptekə qaçırlar, aptekdən 1-2 dərman götürür, yox müalicə edirlər. Burada 25 infeksiyanın hansını aptekçi dərman verdi? Yoxlamadan verdi özlə. Ümumiyyətlə, farmasevtlərin hər hansı bir dərman preparatını həmin o pasiyentə insana verməyə ixtiyarları yoxdur. İxtiyar yox. Həkimin resept olmalıdır. Bəli, resept olmalıdır. Və yaxud da dostunuz. Ki, məsələyətə həkim daşısın. Tamamilə düz. Məsələyətə həkim daşısın. Çox aktual məsələyə toxunduq həqiqətən bugün. Çox təşəkkür edirik sizə, Can Polat doktor. Çox sağ olun. Qeyd eləməyimiz mütləqdir ki, həqiqətən biz bu məsələyə hər zaman toxunuruq. Hansı ki, apteklərdə sizin dediyiniz kimi hər hansı bir vətəndaş yaxınlaşır, apteka deyir, mənim isə baş ağrım var. Dostunun resepti. İnsanlar dərk eləmək, hər birimiz dərk eləmək ki, biz individual orqanizm sahibi. Necə ki, milyardlarla insanların olduğu bir dünyada bizim parmaq izimiz individualdır, o cümlədən bizim orqanizmimiz individualdır. Ona görə çox önəmlidir dəyərli izləyicimiz vaxtında. Doktorumuz qeyd elədi ki, vaxtında müraciət eləmək çox önəmlidir və mütləq qeyd eləməliyim ki, doktorumuz çalışır, Dr. Can Polat klinikasında. Əlaqə nömrlərimizi mən şifahi olaraq səsləndirim. Aşağıda, monitorun aşağı bölümündə mütəmadi şəkildə hamısı qeyd olunur ki, 012 şəhər telefonları vasitəsilə 428-3343 və 050 mobil operator vasitəsilə 766-9101 nömrəsində əlaqə saxlaya bilərsiniz rahatlıqla və iş ünvanımızda qeyd eləmək istəyirəm. Sabunçuda yox. Rayzin qəsəbəsi Fətəliyev 68. Aha, Bakıxanov qəsəbəsi. Bakıxanov qəsəbəsi. Sabunçu rayonunda yerləşir, Bakıxanov qəsəbəsində yerləşir. Çox rahatlıqla siz də yaxınlaşa bilərsiniz, dəyərli izləyəcəyimiz. Aşağıda da mütəmas şəkildə əlaqə nömrlərimiz qeyd olunur. Doktorumuz isə qeyd eləmək mütləqdir ki, Andrologiya üzrə Ukraynanın tibb elmləri namizədi terapevt androloq Can Polat doktor İmanov idi ki, inşallah qismət olsun gələn efirlərimizdə yenidən bu mövzulara toxunacaq. Hal-hazırda isə qısa bir fasiləmiz var. Dərhal sonra qaldığımız yerdən davam edəcəyik. 14 oktyabr günlərlə günortada alternativ təbabət üzrə həkim Cəlal Hümbətov sağalmaz hesab olunan xəstəliklərin alternativ üsulla müayinə və müalicəsindən söhbət açacaq. Daha modern yaşam üçün maariflənmək vacibdir. Odur ki, gözünüz MTV Azərbaycanda olsun.
Ümbətov Cəlal Azərbaycan Tibb Universitetinin müalicə profilaksika fakültəsində ali təhsil almışdı. İlk iş təcrübəsini Balakən rayonu mərkəzi xəstəxanasında təcili tibbi yardım şöbəsində qazanmışdı. Müxtəlif dövrlərdə sahə həkimi, 4 saylı tibbi sanitar hissədə nevroloq, Xızı rayon poliklinikasında baş həkim, bir sıra şirkətlərdə həkim konsultant kimi çalışmışdı. Rusiya, Çin və Avropa ölkələrində təşkil olunmuş alternativ təbabət üzrə kurs, konferans və tədbirlərdə iştirak etmişdi. Artıq 7 ildir ki, Uğur Tibb Mərkəzinin təsisçisi olaraq elə həmin klinikada fəaliyyətini davam etdirir. Qısa bir fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edir. Dəyərli izləyicilərimiz, artıq günlərdir anonslardan gördüyünüz üzrə və eyni zamanda təqdimat çarxımızdan, avtobioqrafiya çarxımızdan da gördüyünüz üzrə bugün biz alternativ təbabət üzrə həkim Cəlal Hümbətovla birlikdə, xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun, sağalmaz hesab olunan xəstəliklərin alternativ təbabət üsulu ilə müayinəsi və eyni zamanda müalicəsində söhbət açacağıq. Xoş gəlmişsiniz təkrar doktor. Hər vaxtınız xeyir olsun. Mən ilkin sual olaraq bu cür sizə sual yönləndirmək istəyirəm. Nəyə görə xəstələr, bizi izləyən pasiyentlər və yaxud da biz özümüz nə zamansa xəstəliklə qarşılaşdığımız təqdirdə alternativ təbabət seçməliyik? Nəyə görə alternativ təbabət? Deməli, alternativ təbabət deyəndə mən bir balaca izahat verim. Alternativ deyəndə odur ki, deməli, var klasik təbabət, bir də ona alternativ olan, yəni inteqrasiyon təbabət. Alternativ təbabət deyəndə əsasən birinci növbədə xalq təbabəti götürülür. Yəni, bizim dədə-babamızdan qalan o metodlar götürülür və bugünkü gün üçün bütün tibbi nailiyyətləri götürülərək tədbiq olunur. Deməli, bütün bunların hamısı kompleks şəkildə, hamısı xidmət edir xəstələrin sağalmasına. Ona görə bəzən, laf loru dildə deysək, niyə edirsən elə bu xəstəni sağaldır. Onu nədən istifadə edirsən elə, hansı üsuldan edirsən, köhnə, təzə. Kompleks şəkildə istifadə elə bu xəstəni sağal. Əsas məsələ də odur. Bilirsiniz, nə tərifdir Günar xanım? Deməli, həyatda, praktikada bu pasiyentlər gəlir, bilirsən, suallar cavabsız qalır. Suallar cavabsız qalır deyə axtarırsan. Axtarışda olan həkim üçün mütləq və mütləq nə isə əlavə öyrənməlidir, nə isə əlavə tətbiq eləməlidir. Bu xəstəliyi sağaltmaq lazımdır. Yoxsa elə əlin qolunu sallayıb, bunu mən bilmirəm, bunu üzr istəyirəm, başqa çox göbu çıxmasın, artisti eləməyə, yola verməklə əmələ gəlmir. Çox haqlısınız. Və ona görə də axtarırsan, ona görə də axtarırsan ki, harada, necə, nə təhər. Bəs alternativ təbabətlə hansı xəstəliklərin həllini eləmək mümkündür? Biz alternativ təbabətlə demək olar ki, xəstəliklərin böyük əksəriyyətinin, bəlkə də hamısını müalicə eləmək olur. Niyə? Çünki alternativ təbabətlə klasik təbabətin fərqi çox böyükdür. Klasik təbabətdə belədir. Simptom varsa xəstəlik var və bu simptomları aradan götürməyə çalışılır. Amma alternativ təbabətdə niyə, nə üçün, nədən törənib, nə vaxt, nəyə görədir? Ona görə, yəni, axtarıb kökünü, səbəbini tapa bilirsən. O səbəbi gedəndən sonra, o xəstəliyə müalicə edilmək səbəbini tapandan sonra çox asanda olur. Ona görə də bilirsiniz nədir? Bu alternativ təbabətlə mənim məşğul olmağımın əsas səbəbi odur ki, burada demək olar ki, o birisi indi bu saat təbabətin elə sahələri var ki, təzə sahələri var. Ondan deyək, heç kim xəbəri yoxdur. Mən özüm şəxsən öz pulumla, öz xərcimlə gedib o kurslarda, o şeylərdə olmuşam ki, onlardan xəbərim olsun. O qədər maraqlı xəstələr gəlir, o qədər bütün həkimlər dolaşan gələn xəstələr var. Adi baxırsan ki, ağrıları zadı var da, belə heç kim ona heç nə eləyə bilmir. Hamı baxır, deyir ki, hər şey sağlamdır. Amma onu bir neçə dəqiqə, bax, bir pasiyentə deyim, bir nəfər gəlib, cavan qadındır. Deyir ki, mənim qarnımda sancıları olur, bir də təngirəməs oluram. Bunlar mənim tanıyırlar, atasını, anasını müalicə eləmişəm. Bir ildir səni tapmırıq, mənim telefonum dəyişib. Sonra gəlib, baxım, bir ildir deyir, mən əziyyət çəkirəm. Yaxşı qızım, baxdım, baxandan sonra, yaxşı qızdan görürüm, baxım, nədir? Baxıram, deyir, qarında sancım var axı. Baxdım, dedim ki, 5 dəqiqəyə sənin sancığın götürəcəyəm ağrılarını və təngirəfəsliyin gedəcək. Bu, mənim üzümə baxa ki, bu nə danışırdı? Bir ildir mən əziyyət çəkirəm. Mən hər şeyi gəzmişəm, bütün həkimlərə müraciət eləmişəm. Sən nətər 5 dəqiqə götürəcəksin? Məsələn, 5 dəqiqədən sonra ağrılar zadı götürdüm, doğrudan təngirəfəsli zadı yüngülləşdirir. Dedim ki, gəl otur. Oturun bir 5 dəqiqə özünə gəl. Özünə gəl, sonra deyirəm, indi necə sən, necə istəyirsin? Deyir, əla, heç nə yoxdur. Neyi nədir sən? Nə təhər oldu? Bax, bilirsiniz, bəziləri deyir ki, üzr istəyirsən, bəziləri deyir ki, sən deyirsən, əlimdə nəsə var? Deyirəm, yox, yox, bəla. Mənim əlimdə də heç nə yoxdur. Onu bilirsən, bizimkilər bəziləri belə özünü şey eləmək istəyir, əlimdə nəsə var? Elə bir şey yoxdur. Çünki mən onun da izah eləyə bilərəm, nə üçün yoxdur. Ya çünki insanın biotokları var, biotokları, mən deymişəm, məndə bir nakatani testir, aparat vardı, ondan ölçürdüm və biotoklar görünürdü, göstərilirdi. Yəni bu qeyri-adi heç bir şey yoxdur. Sadəcə olaraq bir həkim kimi, bir
Sən öz üstündə işləyən, maraqlanan, axtarışda olan bir həkim həmişə axtarıb tapmışam ki, niyə? Doktor, sizin avtobioqrafiya çarxınızı çəkməyə bizim əməkdaşlarımız getmişdi. Eyni zamanda bizim operatorumuz Elfaqindir burada, bizim yanımızda deyil, amma yəqin ki, operatorlar otağındadır. Təsəvvür edin ki, adam deyir ki, mən deyir, gözümü açandan köp problemi var idi məndə. Yəni, niyə inəmişsiniz orada, niyə inəməmişsiniz? Sizin yanımızdan gələndən bütün MTV-də sizin adınız gəlcək ki, həqiqətən də yəni, o insanın artıq 30 yaşını haqlayıb və niyə inəmişsinizsə, hansı ki bir prosedurdan mən özüm o qədər rahat hiss edirəm, o qədər konfortlu hiss edirəm. Amma soruşam, nəyə nədir o doktor sənə? Deyir, valla özüm də bilmədim. Yox, bilirsiniz nədir? Heç bir saniyənin içində adi söhbət elədim, söhbət elədim əlimlə. Dedim ki, qardaş, bunun bir iki yolu var, bunları eləməlisən. Və dedim, deyəm, bugün sənə bura gəldiyinə görə kömək eləyim. O bir dənə bir məcaz məyanda dedim ki, əşim, Allah gəlmişkən söhbəti var, gəl baxın. Baxdım belə, dedim ki, bir az yüngülləşdirdim, deyirəm, amma bu səndə çoxdandır. Bu həm də baxdım. Biz məndə balaca bir aparat da var, mikroskop kimi. O da diagnostik aparat, o da çox şey mənə kömək eləyir. Mən o sözü çox işləmişəm, köpüm var, köp məni boğur, köp məni nəfəs almağa qoymur. Bax, Gülnar xanım, beləncə, deyək, tanıyanlar var da, qızlar gətiriblər birinə, bir zaman oğlandır. Deyək ki, köpündən ölür. Köp belə bir şeydir ki, hava yığılır, hava yığılanda diafragmanı sıxır, diafragmanı sıxanda ürək döyünmə verir. Az qalır, ürək dayananda ürək partlayır. Tutaq ki, normal döyülməlidir 75-80 dəfə, bu 120-130 dəfə, 150 dəfə döyünür. Oldu mu? Bunun əsas məsələ düzdür, mədə bağırsaq sistemində orada köpdə çox şeylərin iştirakı var, ödün də var, əsas mədəaltı vəzin iştirakı çoxdur. O mədəaltı vəzin axarı var, mədəaltı vəzin axarını açırsan, aça bilirsən. Açsan, mədəaltı vəzi biraz masaj eləsən, yüvək yüngülləşir. Mədəaltı vəzin belə bir quruluşu var, yarpaq kimidir. Qıraqlardan belə gəlir ortaya, ortadan gəlir, tökülür. Deməli, o vəzin orada sfinkter var, sfinktoru açmaq, bacarmaq lazımdır. O sfinktoru açan kimi bu özü, vəzin özü, deməli, mədəaltı vəz özü tripsin, ximotripsin istehsal edir. Bu da bizim yediyimiz o ət tərkibli məhsullar var, onları əridir. Tripsin, ximotripsin əritməyə şeydir. O da deməli, çox yeyəndə əti bu başlayır şirəni ifraz eləməyə. Şirə çox ifraz olduğunda həmin o arxdan elə bil ki, daşır kənara. Kənara daşanda özünü zədəliyir. Oldu mu? Əgər o kanalı açsan, bir bazada masaj eləyib həmin o şeyi oradan çıxarsan, o kəskin halda onu 5 dəqiqə istənilən kəskin pristupu götürmək mümkündür. 5 dəqiqənin içində istənilən kəskin mədəaltı vəzin kəskin pristupunu götürmək lazım. O da başıma gəlib, yenə bir nəfər zəng eləyib. Həmin, bax, bu dediyim o qızı da dedim, ha, onun atası. Hə, deyir ki, bəs yoldaşı zəng elədi ki, bəs belə bir şey var, nəsə iki dəfə təzili yardım gəlib, yenə vuruqlar, bunun ağrısı getmir. Mən dedim, əş, bağa gedim, dedi, yox, doktor, sən Allah gəl. Nəsə getmişəm, belə baxdım. Hə, əlimlə, elə bir 5 dəqiqə, 5 dəqiqədə. Palpatsiya. 5 dəqiqədə, yox, orada əsas məsələ bu arxitektonikası var, arxitekturası var. Hara, necə, nə gəlir, necə və hansı metoduna nə inəməlisən. Onun ağrısını götürdüm, götürdüm, sonra gəl, otur, 5 dəqiqə oturdu. Özdə şəkillər deyir, hangi nə oldu? Deyir, az ağrımır da. Yəni, bax, belə bir şeylər var. Ona görə də, ona görə də, bunlar adama, o gələn xəstə də şoka düşür. Görürsən, sizin operator deyir ki, bu nə olan şeydir? Deyir, bilmədim, deyir, necə oldu. Amma deyir, bu dəqiqə özümü elə rahat hiss eləyirəm. Bax, eləncə, hələ bir dəfə, dedim ki, 3 dəfə, 5 dəfə gəlsən, o tamamilə həll olub gedəcək. Yəni, bilirsiniz, hər bir şeyin bir səbəbi var. Mən ona görə sağalmaz hesab olunan xəstəlik deyirəm ki, misal üçün, götürək birini də skalyozu götürək. Sağalmaz xəstəliklər hansılardır da? Xroniki xəstəliklər var, xroniki xəstəliklər, hansı ki, sağalmazdır, bax, deyim desə, hipertaniya, şəkər xəstəliyi, zob xəstəlikləri. Hipertaniya, yəni yüksək təzyiqlilik. Hə, sonra Alzheimer, parkinsonizmi, bunların hamısı epilepsiya, bunların hamısı sağalmaz. Yüksək təzyiqliliyin maddəsi var, doktor. Əlbəttə. Günümüzdə o qədər aktualdır. Kimi dindirsə, hamı yüksək təzyiqlilikdən başlayıb əziyyət çəkir. Mən bir dəfə, bir dəfə danışmışam. Deməli, hipertaniya adlı xəstəlik yoxdur. Hipertaniya sindromu var. O xəstəliklər barədə, orqanizm ümumi vəziyyəti barədə o əmələ gələn orqanizm özü təzyiqi qaldırır ki, orqanı qidalandırsın. Əsas da hissiyatlı beyindir, ürəkdir də. Onlara qan çatsın. Özünə bilirsiniz, qanı daşıyan eritrosit də, bir dənə, deyək, kökə kimidir. O da kapilyarda nazikdir, bükülüb oradan keçməlidir. O qan duru olmalıdır. Ki, oradan keçsin. Qan çatmayanda, beynə qida maddələri çatmayanda orqanizm özü təzyiqi qaldırır ki, oradan güclü təzyiq yaransın, o eritrositlər oradan keçib gəlib qidalandırsınlar. Oldu mu? İndi biz nə edirik? Deməli, təzyiq qalxıbdır, təzyiqi vurub dərmandan sarıq aşağı ki, qidalandırmasın.
Qidalandırmayanda nə olacaq? Baş qidalanmayacaq. Qidalanmayanda orada hipoksiya yaranacaq. Hipoksiya yarananda hipoksik əlamətlər baş, beyin əlamətləri baş verəcək. Ona görə də təzyiq olan xəstə təzyiq dərmanını içir, amma başının ağrısı getmir, ölür, deyir, başımın ağrısından ölürəm. Ha, baş ağrısı dərmanını da iç, ay filan da iç, filan da iç. Bu müalicə deyil axı. Bax, görürsən, əsas yanaşmada fərq var. Deməli, alternativ təbabətdə yanaşma belədir ki, niyə, nə üçün? Bu orqanizmdə bu şey əmələ gəlibsə, nədən əmələ gəlib? O səbəbləri aradan götürmək lazımdır. O səbəbi aradan götürməsən, şeydə, klasikdə belədir. Təzyiq varsa, təzyiq xəstəsində bu dərmanı iç. Şəkərin varsa, şəkər xəstəsində bu dərmanı iç. Oldu mu? Zobdur da, zobun hipofunksiya, hiperfunksiyası var, bu dərmanı var, bunu iç. Ömrünün axırına qədər. Vəssalam, ömrünün axırına qədər. Həşə elə deyil, axı. Bu klasikdir. Məndə bəlkə də onlarla, yüzlərlə xəstələr var ki, bu müalicəni eləyirsən, su deyil, məndə təzyiq vardı, hara getdi? Necə oldu? Zob var idi, hara getdi? Bəs nə bə? Zob, məsələn, söz deyim, çıxan həmin o zob, mən bildiyim qədərli, yəni əlavə bir... Zob bilirsən, onun bir neçə forma, əsas o hipofunksiyası çox olur. Niyə? Çünki yaşdan nə qədər olaraq orqanizmdə, deməli, bütün bu fermentlərin azalması, endokrin fermentlərin azalması olur da, daxili fermentlərin, o da zobun da fəaliyyəti, deməli, zəifləyir. O da zəifləmə deyil. Onu hamı tamamilə başqa cür başa düşür. O hipofunksiyası heç bir zəifləmə deyil. Deməli, bu əksinə yorulub haldan düşdüyü vəziyyətdir. Və vəssalam, gör təsəvvür edin, Allah Tala necə yaradıbdır? Nəfəs borusunun üstündə yaradıb o zobu ki, o nəfəs borusu ilə udqunanda hərəkət eləsin, o masaj olunsun. Deməli, bunu masaj eləmək olar da. Deməli, buna kompres qoymaq olar da. Deməli, bu bərpa olunandır da. Yoxsa sən deməli, bax, orada üç dənə şərt var, misal üçün. Az qalma, soyuğa vermə. Bəli, az qalma, soyuğa vermə, əsəbləşmə. Oldu, ayrıbiyyət də belə deyir, əgər səndə zob varsa, səndə o stres bədənindədir, stres bədənindən çıxmayıb. Bunları eləyəndən sonra, yeri, masajını eləyəndən sonra, kompresin qoyma və s. eləyəndən sonra bir müddətə bərpa olunur. Orqanizmdə elə bir şey yoxdur ki, bərpa olunmasın. Bax, təsəvvür edin ki, orqanizm demək olar ki, hüceyrə səviyyəsində bir ilin ərzində tamamilə bərpa olunur, dəyişir. Hərəsinin öz müddəti var. Misal üçün, qan formal elementləri 100-110 günə təzələnir. Həm dəri, sonra orqanların, hüceyrələr hamısı ən gec təzələnən sümük toxuması, bir də sinir toxuması. Yəni, bir ilə onu ki, təqribən bunlar dəyişir. Təsəvvür elə ki, bir ildən sonra siz hüceyrə səviyyəsində başqa adamsınız. Tamamilə fərqli. Yəni, bərpa olunandır. İstənilən toxuma bərpa olunandır. Ən güclü orqan, ən yaxşı orqan bizə lazım olan qaraciyərdir. Qaraciyərin 500-ə yaxın funksiyası var. O, ən gözəl bərpa olunandı, böyrəklər bərpa olunandı, hamısı bərpa olunandı. Aydındır. Doktor, bəs nəzərə alsaq ki, hal-hazırda biz oktyabr ayındayıq və oktyabr ayı çəhərə lent ayı kimi tanınır, yəni süd vəzi xərçəngində mübarizə ayı kimi tanınır. Hansı ki, elə süd vəzi xərçəngi deyilə qeyd olunur ki, Ümumiyyətlə Səhiyyət Təşkilatı tərəfindən il ərzində, ümumiyyətlə, dünyada 1 milyon yeni süd vəzinə yoluxan insanlar olur, yəni qadınlar olur. Yəni, günümüzdə həqiqətən bu çox böyük bir statistikadır. Bunun qarşısını, ümumiyyətlə, süd vəzi xərçənginin yanı sıra, xərçəngin ümumiyyətlə, müalicəsində, alternativ təbabət nə dərəcədə rol oynayır? Bilirsiniz, birinci deyim, izah edeyim ki, niyə bu xərçəng əmələ gəlir? Xərçəngin əmələ gəlməsində çox nəzəriyyələr var. Burada, deyək, virus, mikrob nəzəriyyəsi var. Mikrob, virus, xlamidi, bunlar hamısı parazitlar nəzəriyyə sayılır. Sonra xroniki xəstələr fonunda əmələ gəlir, sonra endokrin fonunda əmələ gəlir. Bunu deməli, haradasa 80 dənə, 80 səbəbi var, 80 nəzəriyyə var. Oldu mu? Bu xərçəng hüceyrəsinin əmələ gəlməsinin əsas səbəbi bundan ibarətdir ki, deməli, hər hansı bir sahədə qanla təchizat pozulur. Qanla təchizat pozulanda orada hipoksik şərait yaranır, yəni ki, oksigen çatmamazlığı, oksigen çatmır, orada turş mühit yaranır və turş mühitdə mübadilə. Burada hüceyrədə gedən mübadilə hipoksik şəraitdə gedir. O hipoksik şəraitdə gedir deyə, orqanizm özü o şəraitdə yaşaya biləcək hüceyrələri istasiyal eləməyə başlayır. Bu məsələ ondan ibarətdir. O hüceyrələrin də qılafı olur, bu qılafı da bizim o killerlər, Tanıya bilmirlər deyə bu artır, çoxalır. Özdə çox qəribə bir şey var. Bizim o, dediyim kimi, bizim o hüceyrələrimiz ki var, yəni onların bərpa müddəti var, yəni qocalıb ölür, sıradan çıxır da. Amma xəstənin hüceyrəsi veçini yaşayır. Nə qədər lazım yaşayır.
qara ciyər dediyim deməli belə bir şey var da. Əsas müalicəsini deyirsiniz. Müalicədə belə bir şey var. Deməli, Yapon alimi kəşf eləyib ki, deməli, qara ciyərdə lizosomlar var. Bütün o hüceyrələr, həmin o hüceyrələr ki, dedik, qocalır, ölür, təzəsə əmələ gəlir. Ha, o qocalan hüceyrələr harada utilizasiya olunur? Deməli, məlum olub ki, qara ciyərin lizosomlarında bu utilizasiya olunur. Onlardan amin turşuları əmələ gəlir və orqanizm təzədən ondan istifadə eləyir. Oldu mu? İndi məsələ nədən ibarətdir? El olanda buna deyirlər autoliz. Autoliz nədir? Auto, yəni öz-özünə lizisdə əritmə, öz-özünü yemə. Aha, bu məsələyə görə Nobel mükafatı alıb bu adam. Oldu mu? Əsas məsələ nədən ibarətdir? Bax, alternativ təbabətdə sağalmayan xəstələrin müalicəsində bir nömrəli siyasət deyək, deyist, hərəkət deyək, ondan ibarətdir ki, orqanizmi tam təmiz saxla. Orqanizmə lazım olan qidaları ver və çalış ki, autolizi yarada biləsən, işə sala biləsən. Və gələbiləşdirmək, orqanizmi gələbiləşdirmək. O, biraz başqa sözdür, deyəcəm onu. O autoliz işə düşürsə, autoliz nədir? Deməli, autoliz işə düşəndə orqanizmdə olan yad hüceyrələri və iltihab xarakterli bütün mikrobları öldürür, yeyir. Təsəvvür edək ki, hər əmizin bədənində bizim 1 kilo yarıma qədər mikrob var. Əlbəttə. Lazımlı mikroblar. Lazımlısı da, lazımsızı da var. Bəli, onlar yox, bir yerdə yaşayırlar da. Bilirsiniz, o hər şeydə əksikliklərin vəhdəti söhbəti var. Bizdə, o mən refluks terapevt olduğuma görə deyirəm də, 13-cü kanal var, o kanallardan sabahı ön orta xət var, bir də arxa orta xət var. Biri plus, biri minusdur. Biz özümüz kosmosdan enerji alırıq. Biz elə deyirik, biz cismən həm də ruhəm varıq. Biz cismən, babirsən, o xəstəliklərin müalicəsində də o cismən nəzərə almalısan müalicəni, yəni ki, yeməyin, içməyin, pəhrizin və s. və ruhən nəzərə almalısan, mental, energetik cəhətdən, psixoloji cəhətdən və ruhi cəhətdən. Oldu mu? Bütün bunları nəzərə almalısan. Bunları nəzərə alından sonra, kompleks müalicə eləyəndən sonra, o dediyim o şərtlər daxilində istənilən bir xəstəlik müalicə eləmək olar. Misal üçün, ən çətin bu saat Alzheimer, yaşlı adamlarda olur, ya deyək, parkinsonizmidir. Bu xəstəliklərdə, bilsən, pəhrizdən asılı olaraq, yaşayış tərzindən asılı olaraq, bu kronik xəstəliklərin əmələ gəlməsində əsas rol oynayır həyat tərzi. Həyat tərzindən asılı. Qeyri-sağlam həyat tərzi? Qeyri-sağlam həyat tərzi. Nədir qeyri-sağlam? Deməli, qeyri-sağlam həyat tərzi odur ki, bax, bilirsən, biz şəhər şəraitində yaşayırıq. Düzdür, bizim ətrafımızda olan şeylər şəhər şəraitində hamısı ziyan verəndir. Bu tərəqi də bizim əleyhimizədir, çünki şualanma var və s. var. Sonra yediyimiz o meyvələr, tərəvəzlər, peptisidlər var, insektisidlər var. Ondan sonra deməli, evdə kraskalar var, kimya var, bunlar hamısı ziyandır. İndi bundan qorunmaq lazımdır da. Deyirik də, bunları bilib qorunmaq lazımdır. Həyat tərzi odur ki, gərək yediyini, içdiyini biləsən və bunları da hamısından qorunasan, özün qoruya bilsən. Nə dərəcədə şəhər şəraitində qorunmaq da oradan biraz mümkün deyil, qeyri-mümkündür. Ona görə necə olmalıdır? Bax, ən birinci şərtlərdən biri ondan ibarətdir ki, deməli, gün ərzində cəmi bir dəfə ya iki dəfə yemək yemək lazımdır. Niyə? Niyə? Ona görə ki, əgər sən gün ərzində tutaq ki, səhər saat 11-də, bir də axşam saat 5-də, 6-da yeyirsənsə, oldu mu? 5-6 saat ərzində sən o birisi qalan 18 saati ac qalırsansa, o 18 saati autoliz gedir. Autoliz gedir, orqanizm təmizlənir. Autoliz əsas gedir, bilirsiniz, belə gün ərzində biz yeyirik, içirik deyə yatanda gedir. Onun üçün yuxu rejimi vacibdir, mütləq və o 8 saati yatmalıyıq. Bu autoliz prosesini işə salmaq lazımdır. İşə salmaq üçün biz əgər, deyək, 18 saat yox, 16 saat yox, deyək, 6 saat yeyiriksə, bu autoliz o müddətə işləyir. Sonra yediyimizi bilməliyik. Deməli, ən çox ziyan verən şeylər gluton olan şeylərdir. Şəkərli. Şəkər, un məhsulları, şəkər məhsulları bunlardır, karbohidratlardır. Karbohidratlardır. Onun üçün bunları bilməliyik ki, o miqdarını. Təsəvvür edin ki, karbohidratları çox yeyən adamda biz də deyirik ki, əti çox yerinənə, əti də düzdür, az yemək lazımdır, nisbətən qədərində. Onda deyir ki, xolesterin əmələ gəldi, xolesterin belə. Təsəvvür edin ki, əti çox yeyən adamda nə olur? Əti çox yeyəndə orada parçalanma axıra kimi getmir. Aralıq məhsullar əmələ gəlir. Aralıq məhsullar
bizim damarın içerisini, seyirlik şasını demir şotka kimi zedeleyir. Bu xolesterin bize lazım çünkü gidip hemen o zedeleri üstünü bağlasın. Eğer onu bağlamasa damardan kan sızacak, damar partlayacak, anevrizma verecek vs. İndi karbohidratları çok yiyende, burada amiloidler əmələ gəlir. Deməli, bax, həmin dediyim o sinir xəstəliklərin, Alzheimer və o birisi xəstəliklərdə burada amiloidin yığılma yerləri var başda. O yerdə yığılır. Necə, autolizi necə eləmək lazımdır, necə işə salmaq lazımdır? Deməli, ən gözəl halı dediyim həmin o pəhrizi saxlamaq, o müddətə qidalanmaq bir də. En güzel bir şeydi. Haftada bir gün az kalmak. Tamamil az. Autolizi işe salmak için bir günlük aclıkla həmin o Yapon alimi Nobel mükafatı həmin autolizi yazıb keşfedir. Özü fiziologdur. Və Nobel mükafatı alıb. Aç kalmak dediğimiz oruculuq kimi? Yox, oruculuq kimi. Yani susuz. Yox. Ya gün ərzində yaxşı olar ki, orada az kalmanın bir neçə növü var. Yaxşı olar ki, gün ərzində bir gün su içəsən qalasan. Ancaq susuz da qala bilərsən. Əgər susuz qala bilsən daha gözəldir. Bir gün ac qalmaq susuz, o üç gün suyla qalmağa bərabərdir. Nə gözəl. Mən yenə soruşmaq istəyirəm. Uğur Alternativ Təhəvvüt Mərkəzi var, hansı ki bizim mərkəzimiz. Eyni zamanda aşağıda bütün koordinatları qeyd olunur dəyərli izləyicilərimiz. Əlaqə nömrələrimiz soruşdular bizdən dəyərli izləyicilərimiz. Qeyd eləməliyəm ki 070 634 6 634-94-02. Aşağıda mütəmadi olaraq qeyd olunur. Mən də şifaları səsləndirdim. Qeyd eləmək istəyirəm ki, bu bizim dediyimiz alternativ uğur, alternativ təbiyyat klinikasında hansı xəstəliklərin müalicəsi aparılır, doktor? Bilirsiniz, deməli, burada əslinə baxanda bizim, deyək, ata-babalarımızı götürək də. Bir həkim olubdur, bir həkim hər şeydən, hər şeyi bacarıb, hər şeydən xəbəri olubdur. İndi sonra bizim klasik təbiyyatda ailə həkimi uca yaratdılar. Çünki başa düşürlər ki, gedirsən buna, bu o sahəni bilir, o birisini bilmir, o birisini bilmir. Amma orqanizmi kompleks, tam mükəmməl bir komplekslərin cəmidir deyə onu gerek hamısından başın çıxar. Oldum, ona görə də orada çox xəstəliklərə biz baxırıq. Adətən, bax, dediyim adi xəstəliklər. Misal üçün, skalyoz. Uşaqlarda skalyoz daha baş alıb gedir. Gedir, həkim deyir ki, ya şey geyinməlisən, ya korset geyinməlisən, ya üzməlisən, ya da buraxılmış, gecikmiş halda əməliyyat eləməlisən. İndi baxın, bu da burada deyək, manualini terapiya, manualini bilməlisən, manualini onu necə yerinə qoymağa, manualini də yerinə qoyanda belə bu əmələ gəlmir. Niyə? O yenə o səbəbini axtarmağa başlayırsan. Bizim nədir? Çox qəribədir ki, görünür hərənin taleyinə bir şey düşür. Mən o tələbə vaxtı oxuyanda belə ən çətin kistologiyaydı. O kistologiyanı mən hamıdan yaxşı oxuyurdum. Uşaqlar deyirlər, sən bunu necə oxuyursan? Biz onu başa düşə bilmirik belə. Deyirdim, yox, mən axıra çatmalıyam, bilməliyəm ki, onun bax o məğzi, mənası nədir? Oldu mu? O kiçik detalına qədər onu öyrənməliyəm ki, mən bunu başa düşürüm. Yoxsa başa düşməsəm, əzbər mən onu deysəm də yadımda qalmayacaq və xeyir olmayacaq. İndi ona görə deyək, o skalyozun əmələ gəlməsi üçün təsəvvür edirsən, diafragmanın böyük rolu var. Sonra onurğanı çanağa bağlayan əzəllərin rolu var. Ondan sonra sarğı əzələsinin rolu var. Sonra kvadrat əzələnin bir də orada ucu gəlir onurğanın yanında olan düz əzələnin və s. onların rolu var. Amma başlayır hardan bilirsiniz? Diafragmada. O diafragmanın spazmı olur. O diafragmanın spazmı olanda o diafragman spazmı olanda onun antagonisti burada iliapsoslar deyilir. 3 tane əzələ var. O onurğanı şeye bağlayan. Onların ağrısı olur, spazmı olur. Onun ağrısı olanda sarğı əzələlərinin sonra kvadratı var. Bunlar hamısı böyle birbirine bağlı zəncir kimi gedir. İndi manualini götürüp onu yerinə nə qədər qoyursan əmələ gəlmir. Ama başlayanda ben özüm, misal üçün, onları o xəstələr gələndə, bax, deyirəm ki, burada ağrı varmı? Əlim belə eləyəndə deyir, var, burada da ağrı varmı? Var, ay, göyə çıxır belə. O şey, diafragman spazmını götürəndə, deyirəm, indi ağrı varmı? Deyir, yox, bay, necə oldu? Bax, bilirsən, burada bu yolla gedəndə öz-özünə gəlib düzəlir. Heç onu onurğa əl vurmadan belə düzəlir. Sonradan ucu o spesial şeyler var, idmanlarda da onları eləməsin, o başqa bir söhbət. Yəni ki, bax, bunun məğzi mənası bundadır. Və ya mikrobu götürək, paraziti götürək. Və bilirsiniz, təsəvvür eləyin ki, əgər sifətdə gənə varsa, gözdə, əgər kirpikdə gənə varsa, bu heç də
O demek değil ki, gene gelip orada düşüb əmələ gelibdir. Demek o sahədə zayıflik varsa, var ki, gene gelip orada iminini orada düşür ve orada inkişaf edilir. İmmunitet zayıflik varsa? O, orada yok, bilirsiniz nedir? Bütün organların, organların o zaharin head zonaları var. Bir de onların verdiği əlamətlerin, o verdiği yer, ağrının irradiyasiya olduğu yerler var. Orada zayıflik yaradır. O zayıflik yaradır deyə. Sonra bayağı skalyozu dedim de bir de organlara... Skalyozun müalicəsi ancaq organlara, manual terapiya ilə olur. Yox, təkcə ondan deyil. Orada o organlar var ve organların xəstəliyinin verdiği əlamətlər var. Onu gerek onu biləsən, o organın müalicəsində məşğul olasan ki, onu götürə biləsən. O da necə olur? Bilirsiniz, organ ağrıyır, orada da sıxılma verir. Sıxılma verir, əzələlərində yaddaşı var. Əzələyə deyirlər, sıx. O da sıxır da. Bak, böyle bu cür olur. Ona göre de ki, bunlar böyle bir-bir araştır gelesin. Vəhdət şəklində. Əsas məsələmizdən uzaqlaşmayaq. Bugünkü günün üçün, günümüzün ən aktualı xərçəngdir. Və indi bak, xərçəngin gəlib baxaq görək. Xərçəngi dedikdə bu həyat tərzi törədir, bu radiasiya vs. Bəs indi bunu necə müalicə eləmək olar? Bilirsiniz nətər? Elə bir ajiotaj yaradıblar ki, bu mümkün deyil. Deməli, nə edirlər? Kəsməlisən, zəhərləməlisən, yandırmalısan. Nədir bu? Operasiya eləməlisən, ximya verməlisən, şua verməlisən. Oldu mu? Başqa bir şey yoxdur. Bu uğurcu, bilirsən nətər? Bu xəstəlik var, bu xəstəliyin xəstəlik simptomundan, xəstəliklə səbəbi nəzər almadan oynamaq deməkdir. Yəni bunun səbəbləri var axı. Səbəbləri aradan götürəsən. Mən əslində istəyəcəm ki, doktor, inşallah Çəhrəliyin tayı bitənə qədər sizinlə bir dəfə görüşək. Sırf olaraq xərçəng haqqında danışaq. Çünki bugün düşünürəm ki, biz təzyiqdən danışdıq. Təzyiq izləyicilərimiz baxdılar bizə. Şəkərli diabet haqqında qısa da olsa informasiya verə bildik. Eyni zamanda skalyoz haqqında informasiya verə bildik və vaxtımız da müəyyən bir vaxtdan sonra limitlənmiş sayılır. Həqiqətən sizinlə proqram çox gözəl keçir hər zaman kimi. Çox istəyərdim ki, biz izləyən izləyicilərimizə alternativ diabet haqqında son olaraq tövsiyənizi verəsiniz bugünkü mövzularımızla bağlı. Bugünkü mövzular bağlı əsas məsələ ondan ibarətdir ki, bütün xəstəliklərin çox böyük əksəriyyəti, demək olar ki, hamısı sağalandır. Bəli, sağalma zəli sadəcə olaraq, sadəcə olaraq xərçəngə tutulanda da belə gərək heç vaxt həvəsdən düşməyələr. Ay bu dünyanın axırıdır belədir. Xərçəng müalicə olunandır. Təsəvvür eləyin ki, klassik təbabətdə müalicə, xərçənglərin müalicəsində sağalma 2.5% deyil. Bəli. Alternativ təbabətdə sağalma birinci halda 5% halda 100%. Sonradan 90, 80 bu baxır bilirsən mərhələsinə. Yəni deməli istənilən mərhələdə artıq biz də istənilən mərhələdə olsa belə əgər o həkimin yaradıcılığından xəstənin bilirsən xəstənin inamından psixoloji vəziyyətindən asılıdır. Bunlara riayət eləyirsə demək olar ki, böyük əksəriyyəti çox yüksək səviyyədə sağalandı. Çox haqlısınız. Oldu mu? O yalnız və yalnız bilirsiniz, klassik təbabətdə belə də gəldin, kəstin, kimdə onunla bu qədər şey eləyən? Amma mümkündür. Özü bütün xəstəliklərin böyük əksəriyyəti sağalandır. Çox təşəkkür edirik sizə, doktor. Minnətdarıq və dəyərli izləyəcəniz mütləq qeyd eləməliyəm ki, doktorumuz alternativ təbabət üzrə həkimdir və Uğur Alternativ Təbabət Mərkəzində çalışır ki, əlaqə nömrələrimiz aşağıda hamısı qeyd olur. Cəlal doktor Hümbətovun şəxsi əlaqə nömrəsini mən şifahi olaraq səsləndirəm 070-634-9402 nömrəsində rahatlıqla əlaqə saxlayıb. Bütünlükdə sağalmaz bildiyiniz bütün xəstəliklər, istər təzyiq, istər şəkərli diabet, istərsə digər problemləri rahatlıqla siz müraciət edə bilərsiniz və özünüzü tam əminlərə etibar edə bilərsiniz, dəyərli izləyicilərimiz. Proqramımız buradaca yavaş-yavaş öz işini yekunlaşdırır. Düşünürəm ki, bu bir saatlik efirimizdə bütünlükdə hər şey haqqında sizlərə informasiya verməyi bacardıq. İnşallah böyük məmnuniyyətlə doktor sizi gələcək həftələrimizə mütləq gözləyəcəyik və sırf xərçəng problemi ilə bağlı istəyəcək sizinlə danışaq böyük məmnuniyyətlə. Dəyərli izləyicilərimiz inşallah sabah eyni vaxtda, eyni zamanda sizlərin qarşısında olacaq və hər zaman olduğu kimi bugün də sonu təşəkkürlərim olacaq bu tikim olan Tozlu Bakuya. Çünki Tozlu Bakuda yeni kolleksiya var və siz də tanış olmalısınız, dəyərli tələbələrimiz. Sizlər üçün çox gözəl endirimlər var ki, siz də 28 may filialımızda olan, belə deyək, Tozlu Bakuya, 28 mayda yerləşən Tozlu Bakuya tanış olaraq seçimlərinizi eləyib qarderobunuzu doldura bilərsiniz. Bugünlük bu qədər. Sabah inşallah qismət olsun. Eyni vaxtda, eyni zamanda görüşmə ümidi ilə. Hələlik.